Dostlar, hörmətli tədbir iştirakçıları, hər birinizə salamlayıram. Bilirsiniz ki, bu il Azərbaycan xalqının ümumi lideri Ulu Öndər Heydəriyev anadan olmasının 95 ili tamam olur və ilin əvvəlindən həm Azərbaycanda, həm ölkədən kənarda silsilə tədbirlər keçirilir, idman yarışları keçirilir, beynəlxalq konferanslar keçirilir və bizim təmsil etdiyimiz Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyi də həmişə Heydər Əliyevin təbliği ilə məşğuldur, onu özünün əsas istiqamətlərindən biri kimi seçib və biz də silsilə tədbirlər həyata keçirdik. Bugünkü tədbir isə həmin tədbirlərdən növbəti bir tədbirdir. Bilirsiniz ki, Aşıq Şəmşir yaradıcılıqla əsasən Sovet dövründə məşğul olub. Amma baxmayaraq ki, Sovet dövründə bədii yaradıcılıqla məşğul olub, heç bir partiya və hökumət xadiminə bir misra da şeir həsr etməyibdir. Əlbəttə ki, o dövrdə partiya xadimlərinə şeir həsr edənləri də yəni, ittiham etmirik. Yəni, hər bir dövrün mətni öz dövrü ilə adekvatdır. Amma istisnalar da var. Dağlaroğlu və Dağ Vüqarlı Aşıq Şəmşir heç bir partiya və Sovet xadiminə şeir yazmayıb. Yalnız 1969-cu ildə Ulu Öndər Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldikdən sonra 70-ci illərdə Azərbaycanda olan quruculuq işlərini görən Dədə Şəmşir Ulu Öndərə çoxlu şeirlər həsr edib, silsilə şeirlər həsr edib və o şeirlər ayrıca kitab halında da çap olunub və Ramiq Muxtar tərəfindən Ulu Öndərə də o kitab təqdim olundu və o da çox yüksək ehtiramla qarşıladı. Bugün həmin şeirlərdən ibarət Zərli Tac Kamallı Başa Yaraşır adlı bədii qiraət müsabiqəsinin final mərhələsidir. Müsabiqə haqqında qısa məlumat vermək istəyirəm ki, 3 fakültə arasında keçildi. Kitabxanaçılıq İnformasiya Fakültəsi, həm də təşkilatçıdır, tədbirin təşkilatçısıdır. Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyi ilə birgə. Jurnalistika Fakültəsi və Filologiya Fakültəsi. Hər iki fakültənin dekanları buradadır, Vüqar müəllim də gəlir. Onlara bəri başdan təşəkkürümü bildiririk. Azad müəllim sizə, Elçin müəllim sizə və Vüqar müəllimə ki, bizə dəstək oldu. 50-yə yaxın müraciət oldu bizə fakültələrdən. Seçim turu etdik və oradan 5 nəfər sizin gördüyünüz bu finalçılar seçilibdir. 5 finalçı burada sizin qarşınızda çıxış edəcək. Və münsiflər heyəti isə onları qiymətləndirəcəklər. Həm müsabiqə haqqında fikirlərini bildirərlər, həm onların qiraəti haqqında ümumiyyətlə sözlərini bildirərlər. Mən onsuz da hamıya tanış olan münsiflər heyətini, yəni tədbirin qaydalarına uyğun sizlərə təqdim edirəm. Azərbaycan Yazıçılar Birliyinin Gənclərlə İş üzrə katibi Rəşad Məcid. Əməkdar artist, Mədəniyyət və Cəsənət Üniversitesinin dosenti, bədii qiraət ustası Ağalar Bayramov. Tanımış şairə, Ulu Jurnalının Poeziya şöbəsinin müdiri Fərqanə xanım etdi. Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin Layihələr Departamentinin direktoru Həqiqət xanım Şükürova. Nizami Gəncəvadına Ədəbiyyat Ünüstünün aparıcı etmiş işçisi Dosent Qürbət Mirzadadır. Bir müsibimiz də var, Əsəd Cangir, tənqidçi, o gecikir, hər halda yəqin ki, gələr. Biz belə nəzərdə tutmuşuq ki, və Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin sədr müavini Həbib Müsürovla iştirak edib, xahiş edib. O, Qəbər müəllim adından yəqin ki, sizi salamlayacaq, çünki o daha çox bir İctimai Birliyi o təmsil edir. Biz belə nəzərdə tutmuşuq ki, cəmi bir çıxış olacaq və ondan sonra əsas hissiyə keçəcəyik. Və münsiflər öz sözlərini o bal verən prosesdə də deyəcəkdir. Və biz fikirləşdik ki, çıxışçını bəyan edəndə, amma çox da fikirləşmədik ki, bu həm Ulu Öndərin adı ilə bağlıdır, həm Dədə Şəmşirin, yəni hər iki şəxsiyyətə yaxın bir insan olsun və əlbəttə ki, Professor Şahlar Əskərovun adı üzərində dayandıq, çünki Professor Şahlar Əskərov Yer Azərbaycan Partiyası İdarə Heyətinin üzvüdür, 10 il Milli Məclisdə deputat kimi Ulu Öndərlə çin-çinə çalışıbdır və onu çox yaxşı tanıyır. Azərbaycana Heydər Əliyevi dəvət edən 91 ziyalıdan biridir. Eyni zamanda da Dədə Şəmşirin elindəndir və o mühiti də çox yaxşı bilir. Buyurun, Şahlar müəllim. Burada danışıq. Hörmətli tamaşaçılar. Əvvəla mən də sizin hamınızı salamlayıram və çox məmnunam ki, bizim bu tədbirimiz kitabxanada keçir. Bu, bizim həyatımızda mən güman edirəm innovasiyadır. Heç zaman mən kitabxanada keçən tədbirdə iştirak etməmişəm, bunu çox sevdim. Məlumat üçün də deyim, ilk kitabxanalar Şərqdə yaradılır.
İlk dəfə kitab dəyərli, dəyər, gözündə böyük dəyər etiva edən bir vasitə kimi kitab hədiyə olunub şərq ölkələrində. Yəni, bir parça, digər parçaya hədiyələr göndərəndə onun üçün hökmən kitab verir. Yəni, bununla mən onu demək istəyirəm, lap qədimdən bizdə kitaba kult, bu mədəniyyətə böyük ehtiram olur. Amma sonra kütlər birlikmi, nəysə bir balıca kitabxanalar çölgəyə çəkildi. Nə yaxşı ki, biz bu günləri kitabxanada belə bir möhtəbə tədbiri keçiririk. Qaldı ki, bugünkü tədbirlə bağlı mən həm Dədə Şəmşiri görmüş adamam, həm də Ulu Öndər Heydər Əliyevlə üzbəyüz söhbətlər eləmiş bir adamam. Mən 4-cü sinifdə oxuyanda Dədə Şəmşirin ayağının dibinin də oturub, mənə çoxlu suallar verir bizim evdə və sonra da bir xoruz dastanı deyirdi. Amma sonra o xoruz dastanı Dədə Şəmşir külliyyatında mən rast gəlmirəm, yoxdur. Çox maraqlı bir dastandır. Ələmdar müəllim, o dastanı mümkünsə tapın. Var, kitabda var. Var mı kitabda? Hə, orada mənim yadımdadır ki, mən onda 4-cü sinifdə oxuyurdum. Əlqəmiyə deyin, bərəni bağlı kəssin, çünki xoruzu apardılar. Siz bilmirsiniz, ona xoruzu, filmsal bir xoruzudur, onu başqa kəndlərə getməsin. Belə xoruza belə bir gözəl bəzəmişdi. Bəzəmişdi və çox heç yadımda qalan oldu. Sonra mən onu ədəbiyyatda rast gəlməmişim. İndi ərəmdar deyir ki, bax. Mən amma Dədə Şəmşir haqqında bir ədəbiyyatçılar burada olduğuna görə bir məqamı vurgulamaq istəyirəm. O məqamı mən son zamanlar həmişə vurguluram, indi də vurgulayacağım, sonra da vur. Bəzən Dədə Şəmşiri Aşıq Şəmşir kimi təqdim edirlər. Güya Səməd Orun Aşıq Şəmşiri görmək üçün demişdi ki, Aşıq Şəmşiri mən görmək istəyirəm. Amma mənim aləmimdə belə döyül, böyük Səməd Orun şair Şəmşiri görmək istəyirdi. Mən inanmıram ki, tarixdə hansısa bir böyük adam, bir musiqiçini, ya qarmon çalanı, ya saz çalanı, ya piyano çalanı geçsin ki, mən ona qulaq asayım. O söz ustası idi və söz sərrafı idi, söz adamı idi. Ona görə Dədə Şəmşirin bir şeirin deyir, bu şeirin müəllifi mən görmək istəyirəm. O şeir də belədir, bunun tez-tez bizim gənclər deyir, bəlkə də burada da olacaq. Səni qarı gördüm, qəlbim qan oldu. Mənim saqqalımın çal qədəsində qəlbimə dəydiyin yadıma düşdü. Çox dedim könlümü al qədəsində. Səməd Vurğun bu məclisə müraciət edir ki, bu şeirin müəllifi mən istəyirəm. Yəni, burada mən bu haqda mətbuatda da gedib, biz Dədə Şəmşiri necə təqdim edək? Bu şair Şəmşirdir, yoxsa bu aşıq Şəmşirdir. Mən cüman edirəm bu şair Şəmşirdir. Bizim tənqidçilər də bunu bu niyyətə gəlir, həm Nizami Cəfərov, həm Səbri Rüstəm xandır. Dədə Şəmşiri Səməd Vurğunla çiyin-çiyinə duran bir şair kimi tanıyır. Və heç də Səməd Vurğun aşıq mahnısı üçün tədbirlərə getməmişdi. Söz üçün getmişdi. Söz sərrafı axtarırdı. Ona görə mən bunu burada dayandırıram. Çünki bu haqda mən biraz başqa bir yerdə də danışaram. O bizim üçün şair Şəmşirdir. Çünki bunun izahı da var. İzahı budur ki, əgər Dədə Şəmşir, Səməd Vurğun boyda bir şair olmasaydı, bunların o görüşü bu effekti yarada bilməzdi. Deməli, bunlar eyni rantlı söz ustalarıydı. İkincisi də belədir. Baxın, bu söhbətdə Dədə Şəmşir subyekt ediyorsam obyekt idi. Bax, fəlsəfə olaraq bunu bu görür. Subyekt, obyekt. Siz baxıb görəcəksiniz, Dədə Şəmşir bu məclisdə bir böyük subyektdir. Yəni, Səməd Vurğunla çiyin-çiyinə bərabər duran bir adamdır. Səməd Vurğunun o adi aşıqlardan deyil ki, aşıq bu mahnını da çal, aşıq bunu da olur, belə şey yoxdur. O, bərabər subyektdirlər. Eyni rantlı, eyni dərəcədə böyük adamdırlar. Ona görə Səməd Vurğun ona heç zaman obyekt kimi baxmadı o məclisdə, subyekt kimi baxırdı. Bu, Rəşad müəllim bir diskusiya üçün bir temadır, bunu deməli qoyaraq qaldı, keçək Ulu Öndər Heydər Əliyevə. Əvvəla, baxmayın ki, biz
Son 25-30 ildir bir yerde belə müzakirələr edilir. Amma mən görürəm, ədəbi yaşlılar da buradadır. Bu yaxınlarda bir məclisdə mən Übər Rəhimzadə jurnalistlərinin redaktoru ilə görmü, dedim ki, Heydər Əliyev ümumilli liderdir, yoxsa Ulu Öndərdir? Və anda dedim, Ulu Öndərdir. Ümumilli liderdir. Lider, canlı olan, qabaqda gedən, bayraq tutan adama deyil. Liderimiz İlham Əliyevdir. Heydər Əliyev öndərdir. Onun öndərliyi haradadır? Onun təqribən üst-üstə yığılsa 500-ə yaxın fəlsəfi fikirlərindədir. İstənilə bax, o fikirləri oradan götürərsən, o sənə yol göstərəcəkdir, öndərliyi eləyəcəkdir. Öndərliyi. Amma ona görə mən bunu bizim Yeni Azərbaycan qəzetinin redaktoruna demişəm. Mən bunu İki Sahilin redaktoruna demişəm, Səsin redaktoruna demişəm ki, qardaş, siz ali, sabahlı insanlarsınız. Siz Ulu Öndər sözlüyünə, ümumilli lideri sözünü qatışdırırsınız, qatışdırmayın. Qatışdırmayın. Onun o qədər gözəl fəlsəfi fikirləri var ki, o fəlsəfi fikirlər bizə öndərlik edir. Misal üçün, mən bir misal deyim sizə. 1996-cı ilin 5-ci dekabrda prezident aparatında Lissabon samitindən sonra Ulu Öndər Heydər Əliyevin ictimaiyyətlə bir görüşü oldu. Orada 5-6 çıxış oldu və bu çıxışların birində mən etdim. O çıxışda mənim bir sözüm Ulu Öndərin xoşuna gəlmişdi, sonradan bunu. O zamanları mən belə bir cümlə işlətdim. Sözlərin bir ölçülü fəzada naxışlı düzülüşü şeir. Rənglərin iki ölçülü fəzada sət boyunca naxışlı düzülüşü rəsmdir. Səslərin üç ölçülü fəzada naxışlı düzülüşü musiqidir. Dərəcə artdıqca fəaliyyət çətinləşir. Buna görə ölkədə şairlər minlərlə, rəssamlar yüzlərlə, musiqiçilər və onlarla bulurlar. Siyasət dörd ölçülü fəzada baş verir. Onun üçü məkandır, biri zamandır. Üçü məkandır, biri zamandır. Dörd ölçülü fəzada fəaliyyət göstərməyən adam gərək siyasətə boş olur. Və mən orada dedim ki, siz Lissabonda o dörd ölçülü fəzada Azərbaycan xalqını gözəl təmsil etdiniz. Yallar altında minnətdarlığımı bildirim. Sonra o sözün müzakirəsi sona gelirdi. Burada görün, dedim dördü ölçülü fəzada. Üçü, məkan biri zaman. Zaman nədir? Zaman tarixdir. Qarabağ problemi ilə məşğulsansə, Qarabağın tarixi bilməlisən. Bəs Heydər Əliyev bu tarixi bilirdi, bilmirdi. Elə 1993-cü ildə hakimiyyətə ikinci dəfə qayıdanda çox gözəl bir fikir söylədi cəmiyyətə. Dedi ki, 20-ci ildən bəri bizim torpaqlar zaman-zaman torpaq edildik. 22-ci ildən bəri SSR-nin tərkibindəyik. SSR-in tərkibində olandı. Bir respublika obrisına qarşı təcavüz olun, bir Azərbaycana qarşı təcavüz olundu. Azərbaycan 100 ildir ədalətsiz bir cəmiyyətdə yaşayır. Yəni, baxmayın ki, dövlət idi, Sovet divarının tərkibində, SSR-nin tərkibindəydi, respublikaydı. Amma bu respublikada heç bir respublika digər respublikaya qarşı təcavüz etmir. Bir Azərbaycan Ermənistanın zaman-zaman təcavüzünə məruz qaldı. Bu nə idi? Bu tarixi bilmək idi. Bundan qabaqçılar bunu bilmirdi. Ona görə də istiqaməti götürə bilmirdilər. Bir misal da deyəcəm, öndərliyi ilə bağlı. Öndər sərt danışa bilər. Sərt deyil vaxtında. Onun bir fikrini de ben size söylemek istedim. Fikir de bundan ibarettir ki, indiki Avropa devletleri bugünkü seviyeye 100-200 ildir. Gederek nail olur. 93. ilde deyir bu sözü. Siz indi istiyorsunuz ki biz 5 ilde o seviyeye kalkak. Mümkün değil, gidebilmeyecek, kalkabilmeyecek. Ama heç bu lazım da deyil. Ona görə deyil, öndərlik. Bu lazımdır.
Əsas budur ki, seçdiyin yoldur seç. Seçdiyin yoldur seç. Və seçdiyin yollandır. Biz yolumuzu seçmişik, bu Azərbaycanda demokratik bir cəmiyyət qurmaq yoludur. Yoxsa 5 ilə biz Danimarka olaq, Finlandiya olaq, bu mümkündür. Bunu hər adam deyə bilməzdi, amma Ulu Öndər bunu dedi. Budur, əsas budur ki, o getdiyin yolu, kompası düz tut, getdiyin hədəfə düz getdiyinə. Ondan sonra bu problemin nə qədər çətin olduğunu belə dedi. Öndərlik yenə burqadır. Liderlik də öyle, öndərlikdir. Biz nazik sap üstündə gedirik. Ona görə bu siyasətimizi elə qurmalıyıq ki, elə qurmalıyıq ki, deməli biz məqsədimizə çata bilək. Nazik sap üstündə, demir kəndi üstündə gedirik, demir körpədən çəkir, nazik. Yəni bizim vəziyyətimizin nə qədər mürəkkəb olduğunu göstərmək üçün onun nazik sap üzərində gedir. Bu da əlbəttə ki, onun öndərliyinin ən bariz nümunəsidir. Amma gəlibdi, ikinci dəfə hakimiyyətə gəlibdi, 93-cü, 94-cü cəmiyyət mürəkkəbdir, müxtəlif partiyalar var, hər partiyanın öz başqanı. Amma kütlə Heydər Əliyevdən yeni bir yol gözləyir. Nəysə yeni bir şey istəyir. O yeni yolu belə verir. Biz düz yol ilə, düz yolla haq yolu ilə, Allah yolu ilə, Quran yolu ilə, demokratiya yolu ilə, həqiqət yolu ilə, müstəqillik yolu ilə gedirik. Tutduğunuz bu yol bizi Azərbaycanın çox gözəl gələcəyə aparıb çıxaracaqdır. Yolu göstərdi. Eşidən eşitdi. Deməli yolumuz nədir? Haq yoludur. Onun bir sözü də vardır. Ədalətə, ədalətsizliklə qayıt gəlmək olmaz. Haq yolu olmalıdır yolumuz. Allah yolu olmalıdır. Quran yolu olmalıdır. Demokratiya yolu olmalıdır. Qərblə şərqi birləşdirir. Allah yolu və demokratiya yolu. Həqiqət yolu ilə, müstəqillik yolu ilə gedirik. Tutduğumuz bu yol bizi xoşbəxt gələcəyə aparır, çıxardacaq. Eyni zamanda ölkə başçısı kimi o nümunə də göstərdi. Şəxsi nümunəsi hər bir vətəndaş necə nümunə göstərməlidir? O, birinci bu sözü heç başıya Azərbaycana gəlməmiş demişdi. Naxçıvanda olanda demişdi. Naxçıvanda olanda Naxçıvan blokada daydı. Yarım milyon yaxın əhali hər tərəfdən çətin vəziyyətdədir. O, cəmaata bir ürək-dirək verdi. Bir fəlsəfi sözlə ürək-dirək verdi. Sözün ibrətinə baxdı. Deyir, əgər hər bir ölkənin vətəndaşları öz hüquqlarını anlayarsa və qoruya bilərsə, onda ən kiçik məmləkətlər belə böyük dövlətlər qədər qüdrət bulurlar. Yəni, Naxçıvan cəmaatına üzü tutdu, dedi, bəli, sayımız azdır, bəli, biz balaca bir respublikada yaşayırıq, amma hər birimiz öz hüquqlarımızı anlasa, qoruya bilsək, onda elə bizim Naxçıvan da böyük bir məmləkət qədər qüdrət bulurlar. Etalon da var idi. İsrail Ərəb dövlətləri simasında. Etalon da var idi. Və onu misal çəkdi və bunu da dedi. Ondan sonra yenə o bir nümunə göstərməli idi, əhaliyə göstərməli idi. Onu göstərdi. Ölkə başçı vətən yolunda nə etməlidir? Onu da deyim. Əgər kimsə Azərbaycanın dövlətinə xəyanət edəcəksə, mən son damla qanıma qədər mübarizə aparacağım. Azərbaycanın dövlətçiliyinin, müstəqilliyinin keşiyində bir vətəndaş kimi də, bir prezident kimi də durmuşam, duracağım. Və bu yolda hər dəqiqə, hər an şəhid olmağa hazıram. Bu da bir prezidentin xalqı qarşısında, deməli, götdüyü xalqa bəyan etdi. Əgər bunu prezident edilsə, onda bundan nümunə götürüb hər bir kəs prezidentin yolu ilə getməlidir. Heydər Əliyevin dövlətçilik aforizmləri həddindən artıq çoxdur. Yəni, o belə bir sadıq məclisi müzakirəsi üçün darısqallıq olar. Mən onların deməli, dayandırıram, amma bir sözlə də mən istəyirəm çıxışa yekun vuran ki, əsas bizim əsas işimiz gənclərin deməli,
ürəyinə qulaq asmaqdır. İnsanın necə olduğunu belədir. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bununla da mən çıxışımı getirdim. Təşəkkür edirik. İndiyisə qısa bir film göstərəcək, 4 dəqiqəli. Yəni, bu öndərə sorulmuş şeylərdən ibarət. Ömrün uzun olsun, İgid Heydərim. Şöhrətin tarixin varağındadır. Cənnətə dönübdü şoranlı çöllər. Qüdrətin vətənin çırağındadır. Bu elə sərkərdə olandan bəri zər oldu torpaqda hər kəsin təri. Cəlb etdin zəhmətə kəndi, şəhəri. Hamı bol məhsulun sorağındadır. Qocaya, cavana şücaət gəldi. İyidlər qəlbinə cəsarət gəldi. Torpağa dad gəldi, bərəkət gəldi. Şirinlik qönçənin dodağındadır. Payız da, şaxta da, yay da, bahar da, sərvət də, şöhrət də, zər də, dinar də, namus də, qeyrət də, ad də, vüqar də bizim Azərbaycan torpağındadır. Şəmşir, sevin, gülşən olub mənzərən, ad qazanır pambıq yığan, çay dərən, meyyar var əyrini düzü göstərən, hər kəsin qiyməti qabağındadır. Mühürlə yazılıb xalqın qəlbinə, silinməz tarixdən adı Heydərin, qəhrəman ellərdən alıb dərsini, belə böyük var ustadı Heydərin. Sədarət daşını bu yerdən atıb, nurla məhəbbəti bir-birə qatıb, 5 milyonu ötüb, 6-ya çatıb, oğlu, qızı, öz övladı Heydərin. Edir naxələfin ömrünü təbah, gülür xəlqin üzü, daha çəkmir ah. Qaranlıq gecəni eyliyib sabah, şəmşir, bizə var imdadı Heydərin. Azərbaycanımın igid oğluna qızıl ulduz qoşa-qoşa yaraşır. Alqış kəmalına, alqış ağlına, zərli tac kəmallı başa yaraşır. Qəhrəmanlar beşiyidir bu diyar, hələ belə olmayıbdır bəxtiyar. Su içib səhralar, hər yan verir bar, bürünübdü al qumaşa, yaraşır. İlanlı səhralar verir ağ üzüm, mədənlər axıdır ləl düzüm düzüm, Qarabağ xörəyim, Naxçıvan duzum, neymət olub başdan başa yaraşır. Şəmşirəm, bu ada oldum minnətdar, vətəni hünərlə edir gülüzar, Azərbaycanımın milyon yaşı var, oğlu çatsın qoy 100 yaşa, yaraşır. İştirakçılar hazırlaşana qədər bizim ictimai birliyin fəalı Ayxan Şirəmçəlidə şeirini deyəcək və iştirakçıları kökləyəcək şeiri var. Buyurun, bu müsabiqədən kənar. Dağlar oğluyam, anam isti sudur, atam dəli dağ, murov, lülpar, qonur, qoşqar oğluyam. Lalədir, nərgizdir, evim, eşiyim, köynəyim sıx meşə, qoymaz üşü, qərənfildir, qızıl güldür beşiyim, buz bulaqlı,
göl yaylaqlar oluyam. Bədənim ər günəş, gülüstan, çilgəz. Vüqarım şah dağı, əl çata bilməz. Məkanım çalbayır, oylağım kəpəz. Min səhli, bir laləzar oluyam. Cəvahirdir Azərbaycan torpağı. Qızıl gümüş hər sərvətin yatağı. Uca dağlarımın lalə bayrağı. Şəmşirəm, şəmşirəm, nə gözəl diyar oğluyam. Şəmşirəm, nə gözəl diyar oğluyam. Çox sağ olun, xan. İndi əsas mərhələyə keçirik. İştirakçılar, deməli, biz elan etməyəcək hansı fakültənin tələbələridir, biraz da obyektivliyi qorumaq üçün. Ancaq axırda, çünki jurnalistika fakültəsinin məzunları da var, burada müxtəlifin arasında filologiya da var. Bizim ədalətimizdə şübhəniz var. Şübhəniz yoxdur, hər halda simpatiya ola bilər. Yəni şəhidlərimiz belə. Yəni şairinə şübhə mi edirsən? Və axırda qalib gələndə elan edəcək ki, iştirakçılar kimlər. Və müxtəlif diqqətli olmağa çağırıq sizi həm balla və fikirlərdə. Buyursun birinci iştirakçı. Azərbaycanımın igid oğluna qızıl ulduz qoşa-qoşa yaraşır. Alqış kəmalına, alqış ağlına, zərli tac kəmallı başa yaraşır. Qəhrəmanlar beşiyidir bu diyar, hələ belə olmuyubdu bəxtiyar. Su içir səhralar, hər yan verir bar, bürünübdü al qumaşa, yaraşır. İlanlı səhralar verir ağ üzüm, mədənlər axıdır ləl düzüm düzüm. Qarabağ xörəyim, Naxçıvan duzum, nimət olub başdan başa yaraşır. Şəmşirəm, bu ada oldum minnətdar, vətəni hünərlə edir gülüzar. Azərbaycanımın milyon yaşı var, oğlu çatsın qoy 100 yaşa, yaraşır. Oğlu çatsın qoy 100 yaşa, yaraşır. Fikir də bildirə bilərsiniz və başa düşə bilərsiniz. Bildirə bu fikir yoxdur ki, amma qiymətləndirir. Buyurun. Əsəd, sözün var yoxsa qiymətləndirək? Siz deyirsə fikirdim, mən nə də bilərəm? Onda qiymətləndirək. Fikiri sonra deyək. Necə istəyirsiniz? Mən 7 verdim. Təşəkkür edir, çox sağ olun. İkinci iştirakçı buyurun. Ömrün uzun olsun, İgid Heydərim. Şöhrətin tarixin varağındadır. Cənnətə dönübdü şoranlı çöllər. Qüdrətin vətənin çırağındadır. Bu elə sərkərdə olandan bəri zər oldu torpaqda hər kəsin təri. Cəlb etdin zəhmətə kəndi, şəhəri. Hamı bol məhsulun sorağındadır. Qocaya, cavana şücayət gəldi. İgidlər qəlbinə cəsarət gəldi. Torpağa dad gəldi, bərəkət gəldi. Şirinlik qönçənin dodağındadır. Payızda, şaxta da, yayda, baharda, sərbət də, şöhrət də, zər də, dinar da, namus da,
qeyrət də, ad da, vüqar da bizim Azərbaycan torpağındadır. Şəmşir, sevin, gülşən olub mənzərən, ad qazanır pambıq yığan, çay dərən. Meyyar var, meyyar var əyrini düzü göstərən, hər kəsin qiyməti qabağındadır, bizim Azərbaycan torpağındadır, bizim Azərbaycan torpağındadır. Səksəni arxada qoyub bu yaşım, hələ ucalmayıb insanlar belə. Fərəhdən gözlərim gülür, sevinir, mənimlə yarışsın cavanlar belə. Alqış qəhrəmana, iki deyidələr, şan şöhrət layiq doğum mərbərə. Obalar böyüyüb dönür şəhərə, gözəl ola bilməz hər diyar belə. Yaşasın yaradan Quran rəhbəri, kəşf edib görünməz xarubələri. 9 bayraq aldı 10 ildən bəri, bərqü, bəzək vurur ulduzlar elə. Şəmşir, bu diyarın özü gözəldi, heydərimiz plan çəkdi, düzəldi. Zəfərin dalınca zəfərlər gəldi, mənəm minnətdar, mənəm hünərvara minnətdar elə. Mənəm hünərvara minnətdar belə. Çox sağ olun. Bir dəfə Allah zəhmət olmaq. Çox sağ olun Cavid. Buyurun dördüncü iştirakçı. Qəhrəman ellərdən alıb dərsini. Belə böyük var ustadı heylərin. Sədarət daşını bu yerdən atıb, nurla məhəbbəti bir-birə qatıb. 5 milyonu ötüb, 6-ya çatıb. Oğlu, qızı, öz övladı heylərin. Edir naxələfin ömrünü təbah. Gülür xalqın üzü, daha çəkmir ah. Qaranlıq gecəni eyləyib sabah. Şəmşir, bizə var imdadı heydərin. Şəmşir, bizə var imdadı heydərin. Nəhayət sonudur, iştirakçı. Diləndə təmkindən vardan danışır. Qəhrəman ellər Azərbaycanın gələcəyə bol məhsulla yarışır. Fədakar ellər Azərbaycanın havası tərtəmiz, suları dərman. Naftalan, isti su olub qulağman. Xoş alına belə yerdə yaşayan saftı nəsirlər Azərbaycanın. Naxçıvan, Qarabağ verib baş-başa. Qeyd tamam olsun belə qardaşa. Sil ömrüm ola edəm tamaşa, var köşəməlləri Azərbaycanın. Daş kəsən papağın çəkir qaşına, haqqı var, güvənir sərbət daşına. Doymaram, doymaram dolansam 100 il başına, bu uzun illər Azərbaycanın. Bakı təbəssümlə deli batır, ay da həm günəş dəmişdir. Qara qızıl, bulağımın cöfəri, olur məşəlləri Azərbaycanın. Çox demirəm, qoy danışmazından, qəlbimiz gül açsın bahar yazından. Xəbərsən mi neftimdən, qazımdan, açılıb ləlləri Azərbaycanın. Cümləmizi mən heyrətə salmışam, əmək çəkib qayğımıza qalmışam. 7 bayraq neçə ordan almışam, uzundur dilləri Azərbaycanın. Şəmşir Arif olsun, əhli dil olsun, oxsun gül olsun, qoy bilbil olsun, hər an qabaqçıldır, qabaqçıl olsun, yaşasın.
söhbət mövzusu. Yaxşı, indi nəticələri elan edirik, biz burada hesabladıq və müvafiq olaraq diplomları və mükafatları təqdim edəcəyik. Məncə, elan edilməsi də ağalar müəllim, biz kəlmədə. Əlbəli, üstlər öz hamurun üstlüsü. Birinci, ikinci, üçüncü yerlər və iki həvəsləndirici nominasiya var. Həvəsləndirici yerin birinci qalibi. Filologiya fakültəsinin tələbəsi Sabit Quliyev. Bu üzrəli. Və Aşidi diplomu Hürmətli Rəşad Məcəd təqdim etsin. Çox sağ olun, Rəşad Məcəd. Çox sağ olun. Növbəti həvəsləndirici yerin qalibi diplomu çox xahiş edir, ağalar məclisi təqdim edir. Kitabxanaçı informasiya fakültəsi Leyla Zərbəliyeva. Qalibi diplomu Əsəd Cahangir təqdim edəcək. Xalidə Biologiya Fakültəsi, Xalidə Xan. İkinci yerin qalibi Bərqəran xanımız təqdim edir. Fanatçılıq İnformasiya Fakültəsi Rəşad Müslümanov. Keç, keç, keç. Həzim dostlar, bugün hamı qalibdir. Ona görə hamımız qalibdir ki, Heydər Əliyev haqqında müsabiqədə iştirak etdik. Və həm də ona görə qalibdir ki, hamımız diplom da aldıq və mükafat da aldıq. Amma əsas iştirakçı, əsas qalibi təqdim edirəm. Jurnalistika fakültəsi Türkan xanım. Təqdim edəcək Yaxşı Şəmşir Mədəniyyət Hoca İctimai Birliyinin sədri müavini Hərbi Müsürov. Alqışlayaq. Mən bayaq dedim, tekrarlar burada böyük dəstək verib, ona görə Yaxşı Şəmşir Mədəniyyət Hoca İctimai Birliyi onların da fəaliyyətini qiymətləndirib və Fəxri Fərmanla təqdim edilir və indi onları təqdim edirik. Kitabxanaçılıq İnformasiya Fakültəsinin dekanı Azad Qurbanov. Üçüncü təqdim edəcək Yaxşı Şəmşir Mədəniyyət Hoca İctimai Birliyinin Layihələr Departamentinin direktoru Həqiqət Xanım Şükür. Filologiya fakültəsinin dekanı hörmətli elçi məhsusə çox təşəkkür edirik. Siz də deməli aşağısınız. Jurnalistika fakültəsinin dekanı Rubel Rüferoğlu. Filologiya fakültəsinin dekanı. Əgər etiraz etməsəz, mən Aşı Şəmşir Mədəniyyət Hoca İctimai Birliyi İdarə Heyəti üzvüyə mən təqdim edərəm. Bu, gözəl sağlı bizə ayıran bizim tələbələrin, müəllimlərin fəaliyyətində öz rolu olan Bakı Dövlət Üniversitesinin Elmi Kitabxanasının direktoru Azərbaycan Respublikası Əməkdar Mədəniyyət İşçisi Sara xanım İbrahimova. Həqiqət xanım, buyurun.
Çok sağ olun. Her zaman bizim layihalara destek veren Bakı Dövlət Üniversitesi Kitabşünaslıq ve Nəşriyyat İş Kafedrası Müdürü Patsiyev Qniyaz Aslan. Çok sağ olun. Siz Azərbaycanı tanımış insanlarsınız. Çok işiniz var, çok fəaliyyət ve məşğulsunuz. Ama ehtiram gösterdiniz. Evet, ilk növbədə olan ehtiramda, olan ehtiramda, olan ehtiramda ki, geldiniz. Bakı Dövlət Üniversitesi rəhbərinə, hörmətli akademik Amir Məhərrəmova təşəkkür edirik. O bizim Aşşamşı İctimai Birliyinin dostu diplomuna layık görür ve onu keçen bir cavab müəllim şəxsən burada təqdim elədi. Ve İctimai Birliyimiz dostu hesab edir ve bir xeyli layihalarımıza dəstək verirdi ve bir yerde bizi büyük layihalar gördü. Üstlerden mən fikir bildirirsiniz müsabıqa haqqında ve tələbələrə deyim ki, tədbirin keçirilməsi öz-özlüyündə təqdirə layiq hadisədir. Çünki mənim rəyimdə, mənim qəlbimdə poeziyanın vurğunu olan Ağalar Bayramov kimi Xəstə Qasım, Dədə Ələsgər, Miskin Abdal, Aşıq Ələsgər, Aşıq Alı xüsusi bir yer. Dədə Şəmşir elə-belə dədəli zirvəsinə yiyələnməyib. Bayaq hörmətli şəxslər mənim çox gözəl dedi. Təhsə aşıq yox, o sözün ətəyindən tutub qaldıran idi. Onun bircə misrasını hələ deyirəm, daha doğrusu bir bəndin şeyin. Şəmşirik gəl qoyma gözləri yaşlı, ürəyi qüssəli, canı atəşli, dolanın başına aqələm qaşlı, xəstə pir başına dolanan kimi, xəstə nəfara pirin başına dolandırırlar. Mən çox sevinirəm ki, və xoşbəxt sanırımızdır ki, mən bu ocaqla çox yaxın olmuşam. Qəmbər müəllimlə, hörmətli Cavid müəllimlə. Yadıma gələn 1998-ci il idi. Səhv edə bilərəm, necə də 97 idi. Ulu öndərin, Allahına qəni qəni rəhmətləsin, Heydər Əliyevin göstərişi ilə indiki Şəhriyar Mədəniyyət Mərkəzində Aşıq Şəmşirin xatirə gecəs keçirdi. Orada aparıcı aktyorlardan biri mən idim. Onun bir neçə şeyini çıxırdım orada. Orada o vaxtki baş prokuror indi, çox yaxın dostum, Eldar Məlim Həsənov orada idi, Fatma xanım Abdullazadə, Qəmbər müəllim, Cavid müəllim, eləcə Ulu Öndər də qarşı bəyləşmişdi. Orada Dədə Şəmşirin çox şeyini açıdım, indi onu bugün birim burada deyirəm. Təsəvvür edin ki, ömrünün, deməli, cavan çağında Dədə Şəmşir, yaz vaxtı bir qanlı bulaq deyilən ərazidən keçir. Səhər-səhər görür bulardan qızlar su doldururlar. İndi bulaq ola, yaz ola, saz ola, aşıq ola. Dədə Şəmşirin dili düşdürmür, fındır, bunun aynalı bir qıza söz atır. Qız da buna bilmir də bu sənətkar olmağın ağır söz deyir. Şəmşir ruhuna qurban olun, ömrün naxırına kimi o kəndə getmir. Amma ahıl çağında o kənddən keçəndə cəmaat bunu alır dövrəyə. Aya, buradan otuma, oradan otur, oradan otuma, buradan otur. Biri də Qadir deyir ki, əşi, nə bunun nazı ilə oynayırsınız, nə toya gəlir, nə yasa gəlir. O el zinətkarıdır, Şəmşir içində el deyə bilmir axı. Amma arxadan bir qadın səsi gəlir. Yeganə, bacım demişkən, şəkildir dəyişməyən bir də səsdir. Görür bir qadın deyir ki, siz Allah onu qınamayın. 40 il bundan qabaq, noğlu bulardan inciyib. Şəmşir səsdən tanıyır ki, bu 21 yaşlı aynada indi qozalıb, 61 yaşında qozalıb qarıya dönür. Dönüb baxır ürəyi şan-şan olur. Şan-şan olur ki, lahi, gözəl qız gör, bu gözəl qızı dövrən nə hala döndər. Amma içindən yəqin ki, bunu mən özüm quraşdırmışam. Fikirləşir ki, ay köpək qız, indi sən mənim nəyimə lazımsan. İndi mənə kompliment deyirsə, mənə vaxtında lazımdır. Şəmşir gecəsində gələk dilqəmi salıncı. Görün, baxır 98-ci ildə Ulu Öndər iştirakı ilə o məclisdə, o gözəl görüşdə dediyim şeyli Dədə Şəmşirin burada deməyə məhkumam və sevinirəm ki, deyirəm. Səni qarı gördüm,
bağrım qan oldu. Mənim saqqalımın çal vədəsində qəlbimə dəydi, yadıma düşdü, çox dedim könlümü al vədəsində. Qubarlandın əldə var olan vaxtı, baxcanız parlanıb var olan vaxtı, ağız qoynunda xəstəyə nar olan vaxtı, bir kərəm qıymadım bol vədəsində. Süleymanı yola salan dünyadır, ayrılıq təbini çalan dünyadır. Gözəlləri qarı olan günlə, güvənin üstünə gül vədəsində. Söylə dünya, sən nə mətləb istəsən, nədən gözəllərlə qəstə durdun sən, axtarıb şəmşiri gəzmək istəsən, doğru düzür qara, gəl vədəsində, gəl vədəsində. Mənim sənət məlum vardı rəhmətli Nəsir Sadıqzadə, onu siz Bəxt Üzüyü filmində Qeytaran Əmir kimi tanıyırsınız. Çox böyük rejissor idi, pedagog idi. Həməşə yalvarır, çayarlar. Bir 15 il bundan qabaq gedib, o bu şeyini deyəcəm. Şəmşir, çünki ona ingilis nəsir deyirlər, o sözü altı mənanı çox sevirdi. Şəmşir ahıl çağında pəncərədən boylanı görür ki, cavan sizi kimi, cavan bir oğlan qız qartıb oynayırlar. Şəmşirin də ki, ayaqları yer tutun. Görün nə deyirik. Cavanlar oynaşır çöldə yamazda. Oh, mən də pəncərədən baxıram evdə. Dizim tutmur qozalığın əlindən, qəlbimi odlara yaxıram evdə. Yoxuşlanıb mənə indi alayım, hanı başımdakı məclis alayım. Elə bir sürtülüb gedib qalayım, köhnə qazan kimi baxıram evdə. Tərlan könül şikar alır sar kimi, solxıram şaxta vurmuş bar kimi, xəstə üçün gətirilmiş qar kimi, əriyib ocağa axıram evdə. Şəmşirəm, ağarıb saçım saqqalım, qocalıb əl verir, dəyişir halım. Yorulmuş ofçıyam, qaçmış maralım, tüvəngi yalandan çağıram evdə. Üstadə rəhmə, amma bu sözü deməyim məhkimam, onda mən aralar bayramıq olmaram. Bu təqdirə layiq təqdirdir, amma bircə iradım var, əziz balalar. 4-5 bədii şeirdir. Bu üzündən oxu deyil, bədii qirayətdir. Siz bunu mənimsəməlidiniz. Bunu öz üzrə noksan sayın. Və çoxlarınızda vurğu yerində deyil. O da ondan ibarətdir ki, siz, söz sizin qulunuza çevrilməyir. Siz sözün qulusunuz. Amma bu söz yaddan çıxacaq. O söz yaddan çıxacaq. Vergül, durmuş arıların intonasiyasından doğan təcəssüm. Bax, bunlar yox idi. Vurğular çoxunuzda yox idi. Amma təkrar edirəm, çox təqdirə də lay hadisədir. Amma o Gədə Şəmşirinin onu öndərə yazdığı misralarıdır. Onu siz mənimsəməliyiniz. Gələcək işlərinizə sizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun. Mən də təbrik edirəm bütün iştirakçıları. Mənim elə əsas fikrim oydu ki, burada bu müsabiqədə gərək şeirlərə əzbər öyrənməlidir. Canalar mənim artıq onu dedi. Şiiri gözəl ifa etmək üçün onu tam əzbərləmək, əzbər bilmək, sözləri, misraları hamısını süzgəzdən keçirmək lazım idi. Mən Cavidin, bax, bizim dostlarımız az verdi, Cavidin səsi mənə daha çox maraqlı gəldi. Elə bilirəm ki, o bədii qirayətlə məşğul olmaq istəsə daha şeirlər əzbərləyib maraqlı ifalar edə bilər. Türkan xanım da elə bil ki, o Məlikə Sədova kimi laf edirəm. Və bu bədii qirayət, mənim özüm 4-5 saat əzbər şeir deyə bilirəm. Biz daha o mənim hərdən nədir rəqabətə çıxa bilməsəm də. Uşaqlıqdan şeir əzbərləmişəm. Bu, dünən də bir məktəbdə görüşdəydim, orada deyirəm ki, bu şeir niyə biz əzbərlədirlər, bax, bu niyə üçün lazımdır? Azərbaycan dilində gözəl danışmaq üçün, gözəl natiqliyi üçün, bax, birinci növbədə şeir əzbər bilmək lazımdır. Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan bu dəqiqə dünyada ən yaxşı natiqlərdən biri. Ərdoğan gənc yaşlarında 3-4 kaseti var, Türk klasik poeziyasından əzbər şeirlər deyib. O mənada şeir qirayəti həyatın bütün mərhələlərində, hansı sahədə olursa olsun, sizə, insanlara, tələbələrə, gənclərə gərək olacaq. Bu mənada bu bədii qirayətin təbliği mənə bilirəm ki, çox vacib məsələdir. Buna görə də sizə
Aşık Şəmşir Ocağına təşəkkürünü bildirirəm və bunu daha geniş maşrat eləmək olar, daha sərbəstlik vermək olar bəlkə tələbələrə öz sevimli şeylərini seçsinlər, desinlər. Gələcəkdə bu cür müsabiqələri davam etdirəsiniz. Təşəkkür edirəm. Mən qardaşım yanıma saldı deyirəm. Məhəmməd Peyvəndəli sözünü Şahlar müəllim deyirdi ki, şeir əzbərliyi, şeir nitqinizi gözəlləşdirir. Zəlimxanı zəlimxan eləyən təkcə öz yazdığı şeirləri döyündü, xəstə qasından tutmuş, Çexov, Dostoyev, bütün əsərləri bilirdi. Və Dostoyevskinin sözünü sizə xatırlarıram. Hətta poeziyanı sevməyənlər belə onun bu məziyyətindən qaça bilməzdir. Çünki poeziya nəsrlə müqayisədə az sözlə, böyük mətləbləri deməyi bacarır. Məsələn, xəstə qasım, ayaqalları bir tərlanım çoxdur, sağ əlimdən sol əlimə alınca. Onu tutan xeyrin bəhrin görməsin, mən yazılım naləsi var qalınca. Gör bir məhdə nələr yatır, amma böyük, ondan ötü böyük roman yazılır. O baxımdan yenə qayıdıram Məhəmməd Peyğəmbərin sözünə. Şeir əzbərliyin, şeir nitqinizi gözəlləşdirir. Çox sağ olun, mən də hər birinizə təşəkkür edirəm. Ələmdə Cabbar Qəmin, bu çox gözəl bir layihə idi, fərqli bir layihə idi. Şəmşirin şeirlərindən ibarət sırf, yəni Ulu Öndərə həsr olunmuş şeirlər. Ağalar müəllimin, Rəşad müəllimin dediyi fikirlərlə də mən razıyam. Şeir əslində elə əzbər deyiləndə daha gözəl olur. Əslində baxanda elə siz hər biriniz elə bir şeir, siz şeirin özüsünüz, şeir parçalarsınız. Şeir əzbər deyiləndə daha gözəl olur. Yəni, Ağalar müəllim bağışlasın, mən də yəni istər öz şeirlərimi, başqa şairlərin şeirlərini, klassiklərdən tutmuş, belə Şəmşirin şeirlərini. Mənim 17 yaşım olanda Kəlbəcərlərlə uzun müddət mənim dəyişmələrim olub, Əli Qurbanla, Bəhmən Vətənoğlu ilə, Sücayət ilə, yəni ən tanınmış yazarlarla o əzbərləməni onlar mənim yaddaşıma yazıblar, o dəyişmələri, yəni o vaxtı mən əzbər deyərdim o yaşımdan. İndi də hansı şeiri oxudum, ən yaxşı şeir mən heç əzbərləməmiş mənim yaddaşıma həkk olunur. Ümumiyyətlə, mən yazan şairlərə də həmişə bunu deyirəm, yazarlara, şeiri heç vaxt üzündən oxumayın. Həmişə öz şeirinizdə olsa, onu yəni əzbər deyin. Hər birinizə uğurlar arzu edirəm, icazə versəniz Şəmşirin yadımda qalan şeirlərindən birini də mən deyərəm. Həmişə yəni dilimin ucundan heç vaxt düşməyən bir şeirdir. Hər biriniz mənim qardaşımsınız, yəni mən doğma öcəyi fərq bilmirəm. Deyir, qərib ölsəm canı yanan kim olar, qiymətsiz görünər, yad ölü qardaş. Payızda yarpağı solan çiçəyi, ya şaxta dondurar, yad dolu qardaş. Çağırsam eşitməz uzaq dadımı, uzaq ləzzətimi, uzaq dadımı, bilmirəm yaxında uzaq dadımı, eləcə yad olu qardaş. Şəmşir, günün zərrə ayağı bəsdir, məni incitdi ilə ayağı bəsdir, qardaşın bir quru ayağı bəsdir, istər ya boş gəlsin, yad olu qardaş. Deməli, yeri gəlib deyiləmək. Poeziyadan söhbət düşdü, bunu deyənə deyirəm. Şəmşir ömründə tabletkə nə dağıtmamışdı. Amma ömrünün axır çağında bunu həkimə gətirirlər. Həkim adət üzrə deyir, soyun. Deyir, abala, neyniyim? Soyun da baxmur. Gör, abra bax, həyaya bax. Bax, içdən misrasını deyirəm. Usta daşıq, alim insan yanında, üzümün bayası tökülən can. Gör, nəyə gətirir poeziya? Onun da ruhunu, Ustadın da ruhunu, Ulu Öndərin da ruhunu bugün almışdayım. Çox sağ olun. Bu tədbir mənim üçün bir neçə cəhətdən əhəmiyyətlidir. Birinci ona görə ki, bizim iftixar qurul mənbərimiz, ölməz Ulu Öndərimiz Heydər Əliyevin adıdır. İkinci ona görə ki, ölməz el şairimiz, aşığımız, Aşıq Şəmşirin Öndər barədəki şeirləri ilə bağlıdır. Üçüncü ona görə ki, bizim çox əziz doğma universitetimizdə keçirilir bu tərzi. Dördüncü ona görə ki, bizim çox sevimli qardaşımız, şair qardaşımız, alim qardaşımız
Əlimdar Cavvarlı bu işin təşəbbüskarıdır. Beşinci də ona görə ki, bu tədbirə dəvət edənlərin hamısı çox sevimli insanlardır. Aşıq Şəmşir, Dəli Dağdan keçəndə, çınqıllı daşlardan xəbər al məni. Ceyran bulağından qızlar içəndə, saz tutub, söz quşu, yada sal məni. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirəm, yamandır ayrılıq dərdi. Demə sənət qorun gəldi, gedərdi. Unutmaz bu olaq, bu mahal məni. Sənət qorunu dediyi bu sözləri elə Şəmşirə də aid etmək olar ki, bu tədbir göstərir ki, doğrudan da xalq öz şairini unutmur. Xalq unutmur, istedadı unutmur. Mən Azərbaycan xalqı ilə fəxr edirəm, bu sözlər belə şablon səslənməsin. Ona görə yox ki, mən Azərbaycanım. Ona görə ki, Azərbaycan xalqı dünyanın mənim gözümdə ən istedadlı xalqıdır. Dünyada heç bir xalqın Füzuli kimi şairi yoxdur. Üzeyir Hacıbəyov kimi bəstəkarı yoxdur. Ulu öndərimiz Heydər Əliyev kimi dahi siyasi rəhbəri yoxdur. Mənim nöqteyimizlərimiz olabilsin. Amma bu mənim həqiqətimdir. Və bu mənim inancımdır. Öz xalqıma inancımdır. Çox sağ ol, Əlamlar qardaşımız. Sən yaşca o qədər də belə deyək də, bizdən ola bilər biraz 5 bayram, 10 bayram kiçiksən. Amma mən hesab edirəm ki, sən öz ağılına görə, idrakına görə, ümummilli maraqlar səviyyəsində düşünməyinə görə, sənətə, elmə olan hədsiz hörmətinə görə çox mürrik və yaşlı bir insansan. Sən mənə bağışlar, mən bu ictimai səviyyədə bu tərifləri sənin üzünə deyirəm, amma nə qədər ürəyində deməliyəm. Bunları bir gün mən bir ictimailəşdirməliyəm, əlimə yaxşı fürsət düşübdür. Ki sən bu tədbiri keçirdin, məni yenidən bu universitetə gətirdin, o günlərdə bir dəfə kitabın təqdimatında gəldim. Hər dəfə bura gələndə mən çox böyük bir enerji alıram elə bil ki, o gözəl universitet illərini xatırlayıram. Orada mən Sara xanımı görürəm burada, bizim çox gözəl kitabxanamızın müdürü. Mən çox sevinirəm ki, üstündən 25 il keçməsən, baxmayaraq Sara xanım elə əvvəlki yaraşığında, əvvəlki cavanlığında, əvvəlki gözəlliyində və səmiyyətində də yenə elə bil ki, zaman ona təsir edə bilməyib, yanından böyrümdən keçib gedirdi. Knyaz müəllimi görürəm, mənim əziz müəllimi, sevimli şairimizi, onun şeirləri dillər əzbəridir, indi də əzbəridir. Və bütün burada yerə alan insan, Elçini görürəm, Elçin bizdən bir neçə bu aşağıda oxuyurdu. Mənə o qədər əziz bir atmosferə saldı ki, Allah bu öndərimizə də rəhmət eləsin, Aşıq Şəmşirə də rəhmət eləsin. Və indi mən konkret olaraq iştirakçılar bu arada demək istəyirəm. Mən bir məsləhət vermək istəyərdim. Həqiqətən mən qiraət ustası deyiləm. Amma məsləhət vermək istəyərdim. Orada çıxış edənlərdə müəyyən bir utancaqlıq gördüm mən. Əgər sən səhniyə çıxırsansa, tribuna qarşısına keçmək məsuliyyəti və iddian varsa, utancaqlığı götürüb tullamalısan bir kənara. Və düşünməlisən ki, mən bu məclisin şahıyam, kralıyam, ağasıyam, kraliçasıyam. Mən heç kimdən utanmamalıyam. Mən özümü maksimum ifadə etməliyəm. Yalnız onda bu nöqtəyi nəzərlə o tribünə çıxsa, o ifaçı öz məqsədinə nail ola bilər. Utanmaq, biz burada ağalar müəllim oturub, aktyorluq sənətinin bilicisidir. İlk növbədə orada aktyorlar, sındırırlar. Utanmaq deyilə bir şey qoyurlar bir tərəf. Gəlmək götürdür. Olmamalı. Utanmaq söhbəti olmamalıdır. Mən olub ki, böyük auditoriyaların qarşısına çıxış etmişəm, bunlar uşaq yaşlarından. Elə indi də olubdur da. Amma hiss etmişəm ki, sıxılıram. O tribunaya çıxanda ürəyimə demişəm. Mən heç kimdən utanmayacağım, özümü necə lazımdır, maksimum ifadə edəcəm və hiss etmişəm ki, bu qəti qərarı verdiyim anlarda çıxışlarım mənim uğurlu olubdur. Zal elə bil onu dərhal duyur. İkinci bir tərəfdən, ağlar məlum çox haqlı qeyd etdi ki, şiiri siz əzbərləməlisiniz, o sizin ruhunuza, ətinizə, qanınıza hopmalıdır. Bizdə görürsən, birdən xanəndələr olur, müğənnilər olur, sovet vaxtı tənqid edirlər, indi eləmirlər, gərək yenə edirlər. Gördüm, məşhur olur, ənədə kağız, mahnı xiyotu mikrofon qabanda, hərdən kağızı açır, qabanın içərisində qoyur, gözünün biri qalır kağızda, gözünün biri kağızda qalmaqla muğamadır. Qətiyyən əlbəttə olmaz. Mən ifaçılar barədə nəyi demək istəyirəm? Xüsusilə də mən sonuncu, birinci yeri tutan xanım ki var, Türkan xanımdır amma və? Türkan xanıma mən istədim 10 bal verəm, amma 9 verdim. Nə üçün 9 verdim? Qoy deyim bilsin. Çünki Türkan xanım bu şiirin daxili bölgələrinə əməl eləmədi. Heca şiirində əruz deyil, düzdür. Amma burada da daxili təqdirlər var, yəni bölgələr var. Bəli, şeir, misralar iki yerə bölünür o qədəm. Ta ki, 11-liksə 6-5 və yaxud da 4, məsələn 7 və yaxud da və s. Və siz
Mən görürdüm ki, o daxilə kimi sıranı iki yerə bölmək lazımdır. Lazım olan yerdə bölmürdünüz. Ona görə də şiirin ritminə xələl gəlirdi. Amma bir dəfə elədiniz, dedim, eyni yoxdur. Bir dəfəyə olar. Sonra gördüm, bir də elədiniz, bir də elədiniz. Dedim, eyni yoxdur. Bir dəfə eləsə 10 bal vermək olar. Bu bir mexaniki xətadır. Sonra gördüm, yox, sistemlidir. Amma eyni zamanda da gördüm ki, şiiri o qədər gözəl ifa edirsiniz ki, yəni 9-dan aşağı bal da vermək olmaz. Və bunu özüm bilərəkdən 9 verdim ki, siz bunu bir bal aşağı düşməyinin səbəbini yadda saxlayıb, gələcəkdə bunu aradan qaldırasınız. Mən hamınıza uğurlar arzulayıram. Tədbirin təşkilatçılarına, iştirakçılara minnətdarlığımı bildirirəm. Əsgər müəllim dedi, Ələmdar, mən sənə sözün böyük mənasına minnətdarlığımı bildirirəm. Sən gözəl vətəndaşlarına, benim müəllim, rektorunuz çox sağ olsun ki, sizə meydan verib, yəni çalışırsınız, dərs deyirsiniz, işinizi görürsünüz. Bu bilənlər bilir, bilməyənlərə bəyan edirəm. Dilqəm Şahbaz erməni girovluğunda olanda ilk dəfə yazısı ilə, pozusu ilə, sərbəst vəzir şeiri ilə baxdı. Ələmdar Veyrədə yay vaxtı idi, doluşluğa düşmüşdü. Elə bir titrədim. Həmin günü Adım Qasımovazdan gedim, onun studiyasını aldım. Studiyası var burada, Həyat Reytinsin yanında. Onu yazdım və YouTube-da yerləşdirildim. Ələmdarı mən ondan sonra daha çox tanıdım açıq. Burada tədbirlərdə çox olmuşdu, söhbət onda dedi. Amma Dilqəmin Şahbazın o əsirlikdə girovluğa inildəməsini elə gözəl qədəm alıbdır və bu gün də sevinirəm ki, bu böyük, möhtəşəm tədbirin bir növ təşkilatçılarından biridir. Ələmdar, var ol. Çox sağ olun. İnsanlardan yekun söz üçün, deməli, həbib üstə söz verirəm, Aşşəmşir Mədət Özərçilmə Bezinin sədr mavini və millət vəzirə Cavid Qurbanovun köməkçisi. Şükür, yox, çox sağ olun, Ələmdar, mənim çıxı bilirəm, Şəmşin oradan Xoca Aşılvar dediyin tədiri Kəmbəli Vaxtaqqalar, Şəmşin oğlu Kəmbəl Şəmşin olmadığında Azərbaycan dəmir yolları qapalıqlandır cəmiyyəti tədiri Millət Məkdir Cavuz Qumalı olmadığından Şəmşin dəmir Cavuz Qumalı olmadığından hər günlə öz minnətdarlığımızı bildirdik tədirin təşkilində əmək olan hər kəsə burada işlək edən dəyərli ziyarlarımıza Rəşad Məncidə öz minnətdarlığımızı bildirir. Rəşad Məncidə oradan Azərbaycanımızın dəyərli ziyarlarından biridir. O, Aşı Şəmşir Mədənət Ocağının belə ən idarə heyətinin üzvüdür. Aşı Şəmşir'in şiirlərində, nəinki Aşı Şəmşir'in şiirlərində, Kərbəcər Ədəm Mülkün təbliğində çox yaxından o qəzetində işıqlandır və bugün Kərbəcərlə şiir yazan kimi onu işıqlandırmaq üçün 1.25-ci qəzetə tuturlar. Bir daha sizə təşəkkürümdür, bildirəyim. Mən ağlar bayrama dəyərli ziyarlığa, Azərbaycanın gözəl mədəniyyət üçün əməklər altında öz minnətdarlığımızı bildiririk. Oradan da o nəinki Dədə Şəmşir, o bütün Kəlbəcər ədəb mülkün təbliğatçısıdır. Biz Kəlbəcərlər sizdən qürur duyuruq. Oradan da sizi bütün tədbirlərinizdə görmüşük. Bütün tədbirlərdə nəinki Kəlbəcər tədbirdə olmasa, bizim Dədə Şəmşir Baltarı harcı olsanız da Kəlbəcər ədəb mülkünə müraciət edirsiniz və bütün təbliğatçılarından birisiniz. Sizə təşəkkür edirəm. Bərqəli xanıma, Əsəd Cahangirə öz təşəkkürümü bildirirəm. Burada iştirak edən hər bir müstəqil heyətinə öz təşəkkürümü bildirirəm. Mən burada ən büyük təşəkkürlərimdən bilə Bakı Dövlət Universitetinin bütün kollektivinə öz təşəkkürümüzü bildiririk. Kitabxanaçılıq və informasiya fakültəsinin dekan Azad müəllimə, kimyat müəllimə öz təşəkkürümü bildirirəm. Filologiya fakültəsinin dekanı Elçin müəllimə öz təşəkkürümü bildirirəm ki, öz dəyərli vaxtlar üzrəsidir. Bugün bizim üçün xoşdur ki, Cümlaşqa fakültətinin yeni təyin olunmuş da bilir ki, Almaza Caman kadrası bu qan müəllimə də öz təşəkkür bildirir ki, və bu dəyərli vaxtına ayrıb bizim bu Aşı Şəmşir Mədənət Hocanın burada təşkil olunan tədbirdə iştirak elədi. Mən burada təşəkkürümü bildirirəm bu şərait yaradan kitabxana direktoru Qara xanım var bu vəyət ki, sağ olun ki, sizə şərait çünki bizim torpaq bu Kəlbəcər rayonu 90-cı işğal olunsa da Kəlbəcərlilər bir dəqiqə 56 rayonun 707 yaşayış məntəqəsində məsulaşmışıq. Amma bugün hər bir var bu qadrıca çıxırız ki, öz halımızda ümumiyyətlə fəxr edir ki, heç vaxt soyuqlu Kəlbəcərlilər Azərbaycana soyuqlu görmədilər, daha da işte münasibət gördülər, hər gün bizə insanlara qucaq açdılar. Hər bir öz təşəkkür edirəm, tələbələrə təşəkkür edirəm. Bayaq mən qeyd elədi, Ələmdar müəllim. Biz Aşı Şəmşir müəllim həm də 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 Aşı Şə
Çünki Aşıyamşın Mədan Tocağı ilə başlayılmaq üniversitetin çox böyük əməkdaşlığı olubdur. Bizim ilkəmizin Ulan Dərin Anadın olmasının 90-da bağlı yubileyi gecəsi keçirdi. Biz Alan Paşayev bizim təbliğ ilə bağlı tədbirlər təşkil etdi. Ulan Dərinlə bağlı imkanı sabıqələr qeyd etdi və bu tədbirlərimiz bu gündə davam etdirilir. Və bu həmçinin o Abil Məlum Məhcaz, Məlumin Milləfək işlədiyi dövrlərdə yaranan vlatibələr, həm bu gündə onlar Qəmbər Məlumə çox yaxın bir vlatibəndə dostluq əlaqələri var. Bu gündə bu əlaqələr yüksək səhvə inkişaf etdirilir. Mən şübətənə gedim ki, doğrudan da bugün Aşı Şəmşir sənətənə verilən böyük dövlətimiz tərəfində böyük dəstək qiymət verilir. Hələ onu öncə Sovet Hakimiyyətinin adı önündə Zəhbəliyevdə Aşıyamşı əməkdən ücretanı Fatım adını verildi. Onun şərəf orden nişanı və tərtib etdi. Kəlbəcər Royal Mədəniyyət evinə Aşıyamşının adı verildi və Ulu Öndə sizin tarif haqqlanırdı ki, ömrünün son anlarında 2003-cü ildə sonuncu sərəncamı Aşıyamşı anadan olmasının 100-150-liyini keçirilməsi haqqında ünvanında sərəncam zanardı və bu da Ulu Öndənin mədəniyyətində verici ən son sərəncamlarına biridir və o sərəncamla Göygöl rayonunda Aşşəmşirin büstü qaldırıldı, Aşşəmşirin adına küçə verildi, Göygöl rayonu müsiqi məktəbi Aşşəmşirin adına verildi. Bugün Aşşəmşirin Kaçmaz rayonunda Aşşəmşirin abidəsi qaldırıldı və bir ildə Aşşəmşirin 125-liyi də dövlət səviyyətində gedilir. Biz ölkə prezidenti Cənab İlham Əliyevə minnətdarlığını bildiririk ki, Aşşəmşirin anadan olmasının 125-liyini dövlət səviyyəsində qeyd edilməsi və sərəncam zali qabınla da bağlı tədbirlər davam edir. İnşallah növbəti tədbirlərdə sizin əzrində tədbirlərdə görək. Aşşəmşirin Mədəniyyət Ocağı İctimai Birliyi də hər zaman mədəniyyətin təbliğində, folklorun təbliğində, milli mənəvi dəyərlərin təbliğində, kitabların çapında, müəyyən işlərdə bizdə qismən də olsa dövlətimizin həyata keçirdiyi işlərə dəstək olur. Bu Aşıyamşir Mədəni Sözü Aşıqmayı Birliyin qapıları hər bir insan üzrünə açıqdır. Hər insan öz təklifini, layihəsini verə bilərdiniz də imkan daxilində dəyərcünüz çatır, öz dəstəyimizi verməyə hazırıq. Biz daha hər birində öz təşəkkürümüzü bilirik, var olan. Bu ən böyük arzumuz odur ki, inanırıq ki, Böyüklərəm Prezidentimizin apardığı məktəbimiz sərisində Doğma Kəlbəcərimiz Qarabağ, digər işğalın kütorundan işğalın adıdırıya Dədə Şəmşinin gözəl yurdunda, gözəl Qarabağın cənnət qapısı deyirlər, Qarabağın qala qapısı deyilən gözəl Kəlbəcərdə siz hər birinizi qonaq dəvət edəcək. Sağ olun. Təşəkkür edirəm. Allah razı olsun.